dua edin urmucule kuşe. Gelen kuşlar cül titeye tuşe. O kuşlar çı urmucülden çüsüpti, bir de gelip cülden itip nuşe. Taylar axıp durna gele, gaz gele. Bağlar titehlene, yine yaz gele. Bayram eder halgı, üreh seviner. Çehlih gele, turat gele, saz gele. Şelaleler coşğun daşıp, tay gele. Xan arazım adı taya, hay gele. Quşlar gəlib urmu cöldə çiməndə, duman ənib cöydən yerə paycə. Adalarda ceyran maral san gələ, dağlar yaşıl ceyib cölə can gələ. Şərabxana meyxanası çeflənə, xalqım itib yanaqlara qan gələ. Dua edin. Urmu cöle, kuş.